Salam. Real intervyu efiridir. Bu günlərdə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev Hacı Heynalabdin Tağıyevin anabədəsinin ucaldırılması ilə bağlı müvafiq sərəncam imzaladı və aldığımız məlumatlara görə heykəl artıq hazırlanma mərhələsindədir. Bu məqsədlə biz həmin heykəlin müəllifi Azərbaycanın xalq rəssamı Xanlar Əhmədovu studiyamıza dəvət etmişik. Xanlar müəllim, xoş gördük. Çox sağ olun. Buyurun. Hanlar müəllim, heykəlin hazırlanması ötən ildən əslində gündəmdədir. Yəni kifayət qədər mətbuatda bu barədə açıqlamalar verildi, amma ilk ə, təbii ki, müraciət cənab prezidentin 1 mart 2019-cu ildə mədəniyyət və incəsənət xadimləri ilə görüşündə ə, verilmişdi. Yəni o zaman müraciət olunmuşdu cənab prezidentə. Mən bilmək istəyirəm ki, ə, böyük xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin heykəlinin hazırlanması Nə üçün məs sizə həvalə edildi? Yaxıb təşəbbüs olaraq siz bunu irəli sürmüşdünüz ki, müəllifi mən olacağam məs? Yox, bir öz məsələ ayrı bir şey idi. Eee, düzdür, mən zənnə aladın tağıb obraz üzərində çoxdan işləyirdim. Yəni heç bir fikrim də yox idi ki, bu abidiyə çevriləcək şəhərdə qoyulacaq. Yəni bir e, özlüyümdə belə bir fikrə, qənaətə gəlmişdim ki, e, Azərbaycanın e, möhtəşəm şəxslərinə dəyərli insanlarına e, aid e, kiçik həcmli heykəllər eləyim və bunu fərdi sərgilə xalqımıza çatdırım. Sonra bu çox böyük əmək sərf tələb edən işdir. Yəni e, o qədər bizim belə dəyərli insanlarımız var ki, yəni bunların hamısını işləmək üçün xeyli vaxt lazımdır. Aha. Beləliklə mən bu obraz üzərində, demək olar ki 10-12 il bundan əvvəl işləyirdim. Hələ 12 il əvvəl var idi artıq. Var idi, məndə var idi obraz. eskiz. Yəni bu fikir olaraq eləyirdim bunu. Heç bir ağlıma da gəlmirdi ki, bu nə baxsa belə reallaşa bilər. Sonra eşidəndə ki, o siz qeyd etdiyiniz kimi 1 mart 19-cu ildə deməli mühtəram prezidentimiz incəsənət xadimləri ilə görüşdə belə bir təklif aldı ki, bu heykəl ə e, reallaşsın və bu heykəlin qoyulması üçün müsabiqə elanı olundu. Aha. Müsabiqədə mən bildiyimə görə, deməli, hardasa 26 heykəltəraş iştirak edirdi, hətta qeyd edeyim ki, xarici ölkədən də heykəltəraş var idi bu müsabiqədə iştirakçısı olaraq. E, mən də o prezidentlə görüşdə, yığıncaqda o təklif var idi ki, bu faytonlu heykəl olsun, hətta yerində demişdilər. Bəli, bulvarla üzböyüz, dənizkənarı park üzböyüz, həmin o parkda. Bəli, belə bir təklif var idi. Buna görə mən deməli bu müsabiqədə iştirakım üçün 3 üç variantda heykəl hazırladım. Çünki Aha. vaxt da var idi artıq. Eee, bildiyiniz kimi sentyabr ayında deməli martdan sentyabra qədər xeyli vaxt Şübəl var. Vaxt qədər bəli, zaman də. keçmişdi. Ona görə mən deməli 3 variantda bu heykəli hazırladım. Bir oturan yerdə, bir ayaq üstə. E, o ilk variantım olaraq ayaq üstəki heykəli təqdim elədim və bir də faytonda. Hıh. Eee, qeyd eləyim ki, münsiflər heyəti çox belə hər tərəfli şəxsiyyətlərdən ibarət idi. Yəni bu qapalı e, deməli müsabiqə idi bura heç bir deməli müəllif heç kim bir-birinin işini görməmişdi. Yəni bizə o yol verilib. Sizə xəbəriniz yox idi. O biz yox idi. Biz gətirdiyimiz şey təhvil verib gedirdik və nəticəni gördürdük. Bir neçə gündən sonra, deməli münasiflər işindən sonra artıq bu müsabiqənin yekunları elan olundu və beləliklə qalib mən seçildim. Baş, bəs qalıb seçilməyiniz hansı meyarlarla müəyyənləşdi? Yəni tutaq ki, nəticələr elan olundandan sonra sizə deyildimi ki, həmin ə, sizin tutaq ki, rəqiblərinizin, digər namizədlərin hansı meyarları var idi, sizin hansı meyarınız üstünlüyü təşkil edirdi? Yox, o barədə söhbət olmadı açıqın deyim sizə. Yəni bu münasiblərin öz qərarı idi, bunu da qəbalı saxlıyırdılar. Yəni, seçim belə oldu. Yəni o 26 heykəldən bu əsər seçildi ki, ində ola bilər ki, meyarlar nə isə, yəni o, o, monumentallıq cəhətdən Bakıda qoyulması nəzərdən, yəni insanlarla təmas olan nəzərdən bu nəsə müəssiflərin daha çox xoşuna gəlib də deməyə olarlar. Xanlar mərim, qeyd edirsiniz ki, 12 il idi. O obraz üzərində işləyirdim. Yəni hələ bu söhbətlər yox idi, amma siz artıq öz ilk çizgilərinizi çəkirdiniz. Sadəcə maraqlıdır ki, sizin üzərində çalışdığımız Hacı Zeynalabdin Tağıyevin obrazı əslində necə idi? Yəni o necə olmalıdır? İndi həm xeyriyyəçi deyək, mecenat, el atası. Yəni o obrazın mən hiss etdiyiniz çizgilərini açıqlayasınız, bir rəssam olaraq əlbəttə ki, Bilirsiniz, bütün bu xüsusiyyətləri bir fiqurda cəmləşdirmək, aha. Birəs ağır məsələdir. Əlbəttə. Amma ona görə mən özümə çıxış yolu taparaq belə bir şey elədim ki, bunun duruşunda, hərəkətində, baxışında bütün bu sadaladığınız xüsusiyyətlər cəmləşsin. Mən bir neçə dəfə qeyd eləmişəm, mən çalışırdım ki, bu heykəldə ə e, bu heykel abidə monument deyək buna heç nəyə və heç kimə baxmasın. Bu daha uzağa baxır. Maraqlıdır. E, i̇ndi Allah qoça bu yaxınlarda heykel qoyulacaq. Orda siz də bunu müşahidə edə bilərsiz ki, bu heykel heç nəyə və heç kimə baxmır. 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 Ah. Bu daha uzağa baxır. Daha uzağa. Bəli, mən bunun üzərində çox çalışdım ki, onun gözlərindəki o ifadəni, o baxışı siz heykəl bəzilərinin qeyd elədiyi kimi zəhmərlə çıxıb. Qoy olsun, zəhmərlə olsun. Yəni, eee, bilirsiniz, burada çox axtarışlar oldu da. İndi onu sözlə demək mənim üçün bir az çətindir. Yaxşı olar ki, abi də yəni görəndə özünüz -öz bunu həll edəyirsiz, özünüzcə. Aha. Eee, Xanlar müəllim, heykəlin qoyulacağı məkandan bir az danışaq. Yəni o məkanın seçilməsi Yəni çünki bayaq qeyd elədiniz, ələməndə dedim ki, əslində dəniz kənarı bulvar e, təklif idi. İlə üzbə üz park idi, təklif idi. Amma hazırda isə tamamilə başqa bir Bəli. məkan seçilib. Biz istəyirəm o məkanın seçilməsi ilə bağlı e, təfərrüatları deyəsiz. Yəni niyə o məs o məkan seçildi bu heykel üçün? Bilirsiniz, bu müsabiqədən sonra mən Aha. bir müəllif kimi dəvəlif edədilər e, Heydər Əliyev fonduna. Orda bizim çox gözəl söhbətimiz oldu e, və layihə işinə başlayanda biz artıq bizə də dlər ki, e, yəni mən və müəllim e, arxitektor deyək də. Bəli. Arxitektorla birlikdə biz də memarlı bəli birlikdə dəvət olunmuşdu. Orda belə qərarı gəldilər ki, e, bilisiz bu obraz özü Haji Zeynalabdin Tağıyev. Doğrusu mən onu bilmirdim. İçəri şəhərdə doğulub. Hı -hı. Və bu bəli. İçəri Şəhər metrosunun ətrafı Bakıda ən gur yerlərdən biridir kifayət qədər orada insan axını Bəli, var. Bəli, orada insan axını həmişə çox olur. Və bu e, obraz özü bilisiniz bir tərəfdən İstiqlal küçəsi, bir tərəfdən Bakı Domması, o biri tərəfdən qızlar məktəbi. Yəni bütün bu əhadə bu obrazın açılmasına daha çox kömək eləyirdi. Və bu ilə biz tam razılaşdıq ki, bu yerdə bu abidə qaldılsın. Yəni bu təklif verilmişdi dövlət başka tərəfindən. Başqa təkliflər var idi mi başqa yerlər üçün? Başqa yerlər məsələn çəkilə bilər. Yox, başqa yerlərmişdik təklif eləmişdik. Aha, məsələn, hara var başqa təklif olunmuşdu? Biz e, bir az yaxınlaşırdıq onun indiki tarix muzeyinin ətrafına. Aha. O, yəni bu fantan bağına girəcəydik, Fevralələr bağın, bağında. Yəni belə təkliflərimiz var idi. Amma dövlət tərəfindən bu yer təsdiq və təklif olundanda biz bunu razılaşdıq və bəyan etdik. Xanıməm, maraqlıdır ki, bəs hazırda heykəlin vəziyyəti nə yerdədir və hazırda ə, hansı işlər ə, görülməkdədir? Yəni mərhələ olaraq mən bilmək istəyirəm Bəli. ki, ə, təbii ki, müəyyən bir mərhələ olur, yəni sizin də işinizdə. İndi bax nə vəziyyətdədir bu işlər? Deməli, bu müsabiqənin yekunundan sonra mən bir müəllif kimi Bir daha bu, e, deməli eskiz variantına qayıtdım, hey heykelin eskiz Aha. təqdim olunan eskiz variantına. Onu bir az özüm bildiyim kimi e, təkmilləşdirdim. Ondan sonra bizdə işçi model gəlir, heykelin işçi modeli 1 metr ölçüdə. Onu hardasa çox vaxt apardı mən də, hardasa 1-2 aya yaxın o iş üzərində işlədim və onu dövlət komissiyasına təqdim elədim ki, artıq verilmiş ölçüdə heykəl bu formada olacaq. Üzr istəyirəm ölçülər necə olacaq? Son olaraq məsəl üçün hansı ölçülərdə qoyulacaq heykəl? Aha. İndi gəlirəm ona. Aha. Deməli bu işçi model qəbul olunan, olunandan sonra artıq heykəlin verilmiş ölçüdə ölçüləri deyim sizə. Deməli heykəl özü 2 metr 30 santimetr, pidental hissəsi 20 sant. Hardasa 2 metr 50 sant ölçüdə olacaq heykalin podstamentinə gələndə o mən və memar belə qərara gəlmişdik ki, hardasa 120, 150, 170 ölçüdə granitdən qoyulsun. O bu vəziyyət bilisiz hələ tam aydınlaşmıb. İndi e, biz hələ layihəni davam eləyirik, baxmayaraq ki, heykel tam ölçüdə artıq müəllif tərəfindən, yəni mən tərəfindən tamam hazırdı. Və bugünkü gün heykel bizim rəssamlar ittifaqının bədii fondu var. Orda deməli tuncdan tökülür. Artıq, artıq tuncdan tökülür. Tuncdan tökülür və çox güman ki, bu yaxın günlərdə artıq tunç heykel hazır olacaq. Aha. Ancaq layihə işi və yerində tikinti işləri, e, yəni bu bildiyiniz kimi bu məlum e, koronavirusa görə bütün yığıncaqlar e, belə e, yəni böyük insan toplumu biraz ləğv olunduğuna görə heykəlin açılışı biraz arxa plana keçib. Yəni ola bilər ki, 1 ay, ay yarım, 2 ay müddətində bu heykel tam şəkildə tamaşaçılara çatdırılacaq və Bakıda qoyulması tam şəkildə nəzərdə tutulub. Xanlar müəllim, Bakının iqlimi elədir ki, yəni istərsəm istəməs külək filan, bunlar hamısı təbii ki binalara, abidələrə üst təsirini göstərir, yəni təsirsiz ötüşmür. Yəni söhbət o, tozlanmadan və sahiçlərdən gedir. Hətta, eee, 1 il təxminən bundan əvvəl heykərlərdən birinin rəngini dəyişmişdilər şəhərin mərkəzində və bu da çox böyük müzakirəyə səbəb olmuşdu. Bir heykətaraş olaraq, ümumiyyətlə e, bu barədə istəyərdim fikrinizi bilim ki, Bakıda mövcud olan e, abidələrin məs bax bu e, təsirlərdən mətəssirlərə məruz qalmaması üçün, yaxud onların yenilənməsi üçün nələr lazım olur və elə məttədə sizin, eee, demək, son sonuncu işinizin nümunəsində bu necə olacaq? Bilirsiniz, mən bunu bir dəfə nazirlik səviyyəsində də bu məsələni qaldırmışdım. Deməli, böyük şəhərlərdə, paytaqlarda heykellərə baxmaq üçün, heykellərə nəzarət etmək üçün qurumlar var. Bu qurumların işi nədir? Bunlar heykəlin hər qışdan çıxan heykəllərin təmizlənməsinə, kimyəvi maddələrlə yuyulmasına, onun e, yenə kimyəvi üsullarla rənglənməsinə nəzarət edən qurum olmalıdır. Təəssüflər olsun ki, bizdə o qurum yoxdur. Yəni biz xalq olaraq göyərcinləri də çox sevirik, amma ən çox heykələ xəter yetirən göyərcinlərdir. Yəni e, yenə o sözümə qayıdıram ki, belə bir qurum olmalıdır ki, qışdan yaza keçəndə o heykəllər hamısı təzədən işlənilib, təmizlənməli və təqdim olunmalıdır. Yəni bu belə bir qurumumuz yoxdur bizim. Ona görə bayaq qeyd etdiyiniz belə bir gülməli bir əs, ə, məqam çıxdı ortaya ki, heykəli götürüb qara peç lakı ilə rəngləmişdilər. Bu yol verilməzdir. Mümkündür yəni. Mümkündür. Granit var, mərmər heykəllərimiz var şükürlər olsun. Yəni bu Mən o yenə o qurumun ə, tərəfdarıyam ki, Azərbaycanda bu, bu işdə məşğul olan bir qurum olmalıdır. Ə, xanlar müəllim, bir məsələyə də istirəyim münasibət bildirəsiz. Deməli, bu yaxınlarda Avropada Quşurbanın Atavanın heykəlinə qarşı bir Bəl. təxribat olmuşdu və s vandalizm, vandalizm, vandalizm axdı idi və bu çox hiddətlə qarşılandı dünyada. E, mən bilmək istəyirəm ki, bir heykət haraş olaraq həmin o vandalizm axdının nəticələrinin təmizlənməsi üçün, yəni bu mümkündürmü ümumiyyətlə bu? Var. Yoxsa yəni burada sırf artıq e, elə məsələlər var ki, sırf sizin sənətinizlə bağlıdır və onları aradan qaldırmaq mümkün olmayacaq? Yox, yəni bu heykəl Natamam ölkəli özü turcu da tökülüb. Onu istərlə rəng yatıblar. Bu əlbəttə təmizlənəcək, düzələcək, heç bir xətar yetirilməyəcək. O yenə qeyd eləyək ki, vandallizm aktıdır. O nə bilim, o insan da demək olmur. Heykələ qarşı münasibət elə olmamalıdır əlbəttə. Amma ki heykələ heç bir xətar, ziyan dəymir ondan. Yəni, yəni bu təsir təsiri qalmır da sonra. Ola bilərdi ki, məsəl üçün bu mərmərdən olsun, granitdən olsun. Belə bir hadisə də olmuşdu. Bizdə Bakıda da var idi deməli Ayna Sultanova heykəlinə bir vaxt çernil atmışlar. Bəli, bəli, murəkkəblə, bəli. Murəkkəblə bulamışdılar. Yəni onu təmizləmək daha çətin olur çünki mərmərdir, granitdir, özünə hopma xasiyyəti var. Bunun xassəsi var. Amma bronzada heç bir şey olmur. Yəni onu təmizlənir, gözəlir. Ə Əxənal müəllim mən yenə istəyirəm qayıdaq Bakıya. Bakının heykəltəraşlıq ansambli var. Yəni Sovet dövründən üzübəri formalaşıb. Müstəqillik dövründə də kifayət qədər heykəllərimiz ə şəhəri bəzəməkdədir. Mən istəyirdim bu barədə danışasınız ki, yəni bizim heykəltəraşlıq ansamblini gələcəkdə artırmağa ehtiyac varmı Bakının ərazisində? Yəni təki parklarda yaox başqa yerlərdə, yaxud indiki ansambl əslində idealdır. Yəni Tağıyevin abidəsi də qoyulduqdan sonra bu ansambl demək olar ki, tamamlanacaq. Yox, heç də yox, heç də yox. Yəni mən məsəl üçün çox istəyərdim ki, Bakıda Əliğa Şəxliyi günlüyünə gəlin görüm, Məhmandarovun icərini görüm. Sonra nə qədər bizim sənətçilərimiz olub, şairlərimiz var, yazçılarımız, aktyorlarımız var, möhtəşəm aktyorlar, qrupbaçılar var bizdə. Yəni bilsiniz biz də belə bir fikir oyanıb ki, Bakı deyəndə tam mərkəzi nəzərdə tutmuyor. Bakı şəhəri çox böyüyüb. Bakının hər yerində heykəl olmalıdı. O sıxlığı gətirib mərkəzə cəmləşdirmək də düzgün deyil. Yəni indi bu yaxınlarda e, qeyd eləyim ki, Babə heykəli artıq Yeni Yasamalda qoyulacaq. Çox gözəldir. Yəni Kimdir müəllifi? Müəllifi xalq rəssamı Arif Qaziyevdir. Artıq tökmə işləri farsa sentyabr ayında tam bitəcək və hey heykəli görəcəyik biz. E, yəni əskizi görmüsünüz. Artıq mənim fikrim, yəni biraz aydınlaşdırım ki, başının mərkəzi yox, ətrafa da çıxmaq lazımdı. Gözəl mikrorayonlarımız var, hər tərəfdə parklar var. Yəni gözəl binalarımız var. Yəni bunları da heykəllə daha da möhtəşəmləşdirmək lazımdır. Ha, amma bir də mən son olaraq bir sual vermək istəyirəm, yenə istəyirəm qeydaq Teynabudun Tağıyevin heykəlinə. Daha çox şərq elementləri öz əksini tapıb, yoxsa qərb elementlərini də əvəz əvəz eləmisiz? Tutaq ki, həm janr baxımından bilmək istəyərdim. Burda biz süzdüyünəladın Tağıyev o obrazı həm şərqə, həm qərbə, yəni məni ən çox təəccübləndirən o idi ki, adını yaza bilməyən, savatsız adam necə uzaq görən idi. Beləsiz ilk dəfə Qafqazda qız məktəbi açmaq. Qafqazda yox, bütün müsəlman aləmində ilk dəfə bütün müsəlman aləmində teatr açmaq. Yəni bu bunun beləsiz necə deyim sizə, Allah vergisi dedi bunda. Bəli. Sonra bu binaları götürək. Onun tikdirdiyi binalar Bu Polşadan dəvət eliyirdi. İtaliyadan mütəxəssisləri dəvət eliyirdi. Bu Qərblə onun Hı. əlaqələri. Mən bu yaxında eşitdim ki, ilk dəfə Qafqaza BMW avtomobilin Zenalabdın Tağıyev gətirib və onun olub. Yəni biz bu dünya görüşüdü də. Bunu belə ayırmaq olmaz ki, bu şərqindir, ya bu qərbindir. Bu necə deyim sizə, sözdə tapa bilmirəm. Biraz Çox e, maraqlı və möhtəşəm insan olub. Bəli. Yəni bə o obrazda 80 o obrazda da, da məsəl üçün e, Zeynəldin gedəndə axsamırdı ki. Hə. Amma o vaxt bütün Avropaya trossdan gəzirdi. Biz Hı. o eləmiyə də gətirmişəm ora. Bu Avropaya gətirmişəm. Mən maraqlıyam bunları bilmək. Hə. Məsəl üçün başında Buxara papaqıdı. Bu şərqdə. Adi təsbəh var əlində. Bu bizən müsəlmandır. Bu is belə toplumlardır, sonra onun o forması, geyimi, o medal, ordenləri. Yəni bunlar hamısı tandem şəkildə bütün birləşib obrazın açılmasına kömək eləyir. İndi belə baxıb görəndə daha aydın olar sözə də. Bəli, əminik ki, tez bir zamanda Bakının sakinləri və qonaqlar bu möhtəşəm yerləri sərhedə biləcəklər. Anlar məmün təşəkkür edirik studiyamıza gəldiyinizə görə. Sağ olun işlə... ki, belə maraqlanırsınız həmişə məni formada saxlayırsınız. Mən də təşəkkür edirəm. İşlərinizə uğurlar diləyirik. Sağ olun. Realın tərəfində bu yaxınlarda Bakıda qoyulacaq böyük xeyriyyəçi Hacı Zeynalabidin Tağıyevin abidəsindən danışdıq. Qonağımız isə həmin abidənin müəllifi, xalq rəssamı Xanlar Əhmədov idi. Sağ olun.